Aparıcı Vüsal Əlizadə maraqlı etirafı ilə gündəmə gəlib. O, aparıcısı olduğu 7 canlı verilişində azərbaycanlı aktyorların peşəkarlığından danışıb. Əlizadə mərhum xalq artisti Muxtar Maneyevin oynadığı rolları peşəkarcasına canlandırdığını deyib və onunla bağlı etiraf edib. Rolu elə canlandırırsan ki, tamaşaçı səni həyatda da o insan kimi görür. Biz uşaqlıqdan belə böyümüşük. Bizim dəyərli aktyorlarımız mənfi rolları o qədər peşəkarcasına ifa ediblər ki, mən illər sonra universitetdə oxuyanda dəyərli sənətkarımız Muxtar Maneyevi sevməyə başladım. Amma o mənfi obrazları elə canlandırmışdı ki, mənim içimdə ona qarşı nifrət var idi.